Salam əziz abituriyentlər. Bugünkü videomuzda 2024-cü ilin imtahan suallarından verbal hissənin məntiq bölməsindən 22-ci sualı izah edəcəm sizə. İlk öncə sualımıza baxaq. Peşə məktəbinin tətbiqi sənəd proqramında çoxlu tələbə oxuyur. Bundan əlavə məlumdur, 2 dənə şərt verir. Birinci şərt, tətbiqi sənəd proqramının heç bir tələbəsi riyaziyyat oxumur. İkinci şərt, tətbiqi sənəd proqramının bütün tələbələri heykəltaraşlıq öyrənirlər. Sual belədir, aşağıda sıralanan nəticələrdən hansı bu verilənlərdən irəli gəlir? Bu sualı diaqram sayəsində həll edə bilərik. İlk öncə birinci şərtimizin diaqramını çəkək. Tətbiqi sənəd proqramının heç bir tələbəsi riyaziyyat oxumur. Məsələ çəkək. İlk çəkdiyimiz diaqram bu tətbiqi sənəd oxuyanların diaqramı olsun. Deyir ki, heç biri riyaziyyat oxumur. O zaman riyaziyyat oxuyanların diaqramını kənarda çəkirik, kəsişməməlidir. Çünki tətbiqi sənəd oxuyanların heç biri riyaziyyat oxumur deyir. İkinci şərtə baxarıq. Tətbiqi sənəd proqramının bütün tələbələri heykəltaraşlıq öyrənir. İndi tətbiqi sənəd oxuyanların deyir, hamısı heykəltaraşlıq öyrənir. O zaman nə etməliyik? Tətbiqi sənəd oxuyanların diaqramını heykəltaraşlıq oxuyanların diaqramına daxil etməliyik. İndi bunu bir neçə fərqli şəkildə çəkə bilərik. Bir, bu şəkildə çəkə bilərəm. Heykəltaraşlıq oxuyanlara. Bu heykəltaraşlıq oxuyanların diaqramı olsun. Məsələn, bir bu cür çəkə bilərik. Yəni, riyaziyyat oxuyanlara daxil etmərəm. İki, biraz daha böyük çəkərəm bu şəkildə. Yəni, bu heykəltaraşlıq oxuyanların diaqramını bu şəkildə çəkərəm. Biraz riyaziyyat oxuyanları da daxil edə bilərəm. Və yaxud heykəltaraşlıq oxuyanların diaqramını tamamilə böyük çəkərəm bu şəkildə. Tamamilə böyük şəkildə çəkərəm. Hər ikisini, yəni riyaziyyat oxuyanları da tamamilə daxil edə bilərəm. Bu da üçüncü cür. Yəni, heykəltaraşlıq oxuyanların diaqramı bir, bu cür ola bilər. Yəni, sadəcə tətbiqi sənədi əhatə edə bilər. İki, biraz böyük çəkərək riyaziyyat oxuyanları da əhatə edərəm bir neçəsini və yaxud tamamilə böyük şəkildə çəkərək riyaziyyat oxuyanların hamısını əhatə edə bilərəm. İndi bizdən istəyir ki, aşağıda sıralanan nəticələrdən hansı bu verilənlərdən irəli gəlir? Yəni, hansı fikri söyləyə bilərik? Bir variantlara baxaq. A variantı. Riyaziyyat oxuyanların heç biri heykəltaraşlıq öyrənmir. İndi bu cür çəksəm, riyaziyyat oxuyanların heç biri heykəltaraşlıq öyrənmir. Birinci cür çəksəm heykəltaraşların diaqramını, heç biri riyaziyyat oxuyanların heykəltaraşlıq öyrənmir. İkinci cür çəksəm, riyaziyyat oxuyanların bəziləri heykəltaraşlıq öyrənir. Üçüncü cür çəksəm, riyaziyyat oxuyanların hamısı heykəltaraşlıq öyrənir. O zaman bunu dəqiq olaraq deyə bilmirik. Ehtimalda ola da bilər, olmaya da bilər. Deməli, A variantını çıxara bilərik. B variantına baxaq. Heykəltaraşlıq öyrənənlərin hamısı tətbiqi sənəd proqramı tələbələridir. İndi, burada heykəltaraşlıq oxuyanların diaqramını dördüncü şəkildə tətbiqi sənəd qədər çəkə bilərəm. Yəni, 1, 2, 3 formada dedik, dördüncü formaya çəkə bilərəm. Tətbiqi sənəd qədər çəkərəm, bu qədər. Yəni, sadəcə tətbiqi sənədi əhatə edəcək qədər çəkərəm. Deyərəm ki, heykəltaraşlıq öyrənən bütün tələbələr tətbiqi sənəd, yəni sadəcə tətbiqi sənəd oxuyanlar heykəltaraşlıq öyrənir deyə bilərəm. Və yaxud, məsələ, bu formada çəkərəm. Deyərəm ki, məsələ, heykəltaraşlıq öyrənən bəziləri tətbiqi sənəd oxuyanlar deyil. Məsələ, bu cür çəkərəm. Deyərəm ki, heykəltaraşlıq öyrənənlərin bəziləri riyaziyyat oxuyanlardır. Yəni, bunu da yenə deyə bilmərik. Ehtimalda ola da bilər, yəni sadəcə tətbiqi sənəd öyrənənlər heykəltaraşlıq oxuya bilər və yaxud digər insanlar da, digər tələbələr də heykəltaraşlıq öyrənə bilər. Ona görə də B variantında heykəltaraşlıq öyrənənlərin hamısı tətbiqi sənəd proqramının tələbəsidir, yenə deyə bilmirik. Ehtimaldır. B variantını da çıxara bilərik. C variantına baxaq. Həm heykəltaraşlıq öyrənən, həm də riyaziyyat oxuyan tələbələr vardır. İndi, heykəltaraşlıq oxuyanların diaqramını bu şəkildə çəksəm, həm heykəltaraşlıq, həm riyaziyyat oxuyan tələbə yoxdur. Eyni anda ikisində oxuyan yoxdur. Bu şəkildə çəksəm, heykəltaraşlıq oxuyanların diaqramını, həm heykəltaraşlıq, həm də riyaziyyat oxuyan tələbələr var. Yenə buradan nə görürük? Ola da bilər, olmaya da bilər. Ehtimaldır. O zaman C variantını da ələyirik. C variantına gələk. Riyaziyyat oxuyanların bəziləri heykəltaraşlıq öyrənirlər. İndi, heykəltaraşlığın diaqramını bu şəkildə çəksəm,
riyaziyyat oxuyanların heç biri heykəltaraşlıq öyrənmir. Heykəltaraşlığın diaqramını bu şəkildə çəksəm, riyaziyyat oxuyanların bəziləri heykəltaraşlıq öyrənir. Heykəltaraşlıq oxuyanların diaqramını üçüncü formada çəksək, riyaziyyat oxuyanların hamısı heykəltaraşlıq öyrənir. O zaman yenə nə deyirik? Ehtimaldır. Ola da bilər, olmaya da bilər. C variantını da ələyirik. Deməli, geriyə qaldı D variantımız. Doğru cavab olur D. Baxaq görək, niyə D variantıdır doğru cavab? D variantına baxarıq. Heykəltaraşlıq öyrənən və riyaziyyat oxumayan tələbələr var. Heykəltaraşlıq öyrənən və riyaziyyat oxumayan tələbələr var deyir, düz deyir. Bunlar hansılardır? Tətbiqi sənət oxuyanlar. Bu qədər tələbə heykəltaraşlıq öyrənir, amma riyaziyyat oxumur. Çünki ilk şərtdə nə dedik? Birinci şərtimizdə tətbiqi sənəti oxuyan tələbələrin heç biri riyaziyyat oxumur dedik. O zaman biz nə deyirik? Tətbiqi sənəti oxuyanların hər biri heykəltaraşlıq öyrəndiyinə görə, tətbiqi sənətlərin heç biri riyaziyyat oxumadığına görə, o zaman nə deyirik? Heykəltaraşlıq öyrənən, amma riyaziyyat oxumayan tələbələr mövcuddur deyirik. Ona görə cavabımız olur D variantı. Heykəltaraşlıq öyrənən və riyaziyyat oxumayan tələbələr var. Bu mütləq cavabdır. Yəni buna yoxdur deyə bilmərik. Yəni heykəltaraşlıq öyrənib riyaziyyat oxumayan tələbələri yoxdur deyə bilmərik. Çünki burada mövcud olduğunu görürük. Ona görə də D variantı mütləq şəkildə irəli gəldiyini görürük. Deməli, doğru cavabımızı təsdiqləyirik. Cavab D. Belə əziz abituriyentlər, bugünkü videomuzda söylədiyim kimi 2024-cü ilin imtahan suallarından verbal hissənin məntiq bölməsinin 22-ci sualını izah etdim. Fikirlərinizi şərh bölməsinə yaza bilərsiniz. Əgər hər hansı başqa bir sualı izah etməyimi istəyirsinizsə, onu da şərh bölməsinə yazın. Bir sonraki videoda görüşərik.